Batini İslami, həqiqi İslami. Həqiqi İslami qəbul etmək üçün şərt var yoxdur. Demək, hər şərt üsul olacaqdı onun üçün. Hə, demək, usul din olacaq da batini din. Həqiqi dinin üsulu olacaq da eyni nəticəyə gəldi də bir. Mən demək istədim. Bax, mərhələ gəlim, gəndi sənsin. Qulaq. Batini din, həqiqi din. Bunun şərtləri var yoxsa yox? Həqiqi demək. Bax, yaxşı. İndi həqiqi dinin şərtlərindən biri imamətdir yoxsa yox? Düzdür, bəli, mən onu demirəm. Yox, bildim, yox, qəbul edirsən, bunu qəbul edirsən də. Demək, imamət həqiqi dinin üsuludur. Axı biz tərifə gəldik. Eyni nəticəyə gəldi. Ay qardaş, yox, deyir ki, mən də deyirəm ki, tərif, zahiri İslamın, zahiri, o deyir ki, sən zahiri batini İslam anlayışı, o tərifə görə batini tərəfi ümumiyyətlə tamamilə batini tərəfi yanaşmır. Sən yanaşırsan batini. O üsulü bax, qulaq asın. Bu bildir mi? Sən iki qəbulsun, bu şey olmadı ki, qulaq asın bir dənə. Bu iki deyirəm üsulü din. Bildim, bu üsulü din deyir, amma buradakı din zahiridir, batinidir. Qardaşım, usul din bir dənə tərif. Yox, onu demirəm. Yox, tərifli demirəm. Üsul din yox. Qulaq as. Yox, necə yox? Qulaq as. Bir dəqiqə. Eyni söz bilsənizə, Mıs deyir, Mustafasını demir. Bax, üsul-i din. Bu din deyəndə, o ki tərifdə deyir, üsul-i din budur. Bu din deyəndə nə nəzərdə tutulur? Zahiri, batini. Zahiri. Hə. Demək, burada zahirdən danışır. İndi bizim söhbəti yox, qulaq as. Kəlam elmi, zahiri İslamdan danışır, yoxsa batini İslamdan? Qardaşım, usul-i dində la ilahe illallah əqidə deyə yox. Bizdə la ilahe illallah əqidə də yox. Muhammed Rasulullah əqidə deyə yox. Nəticəsi nədir? Yəni paş deyə yox. Deməli mən bildim, onu bildim. Əqidədən başqa fikrim yoxdur ki. Yox, əqidəvi tərəfi də var, kəlamın tərəfi də var. Söhbətimiz imamətdədir. İmamət ki var ha, imamət. Bu batini dinin şərtidir, üsuludur yoxsa yox? Əzizim, biz batini dindən danışmırıq. Yox, həqiqi, mən ondan danışıram. Həqiqi din Allah'ın tərifdə yox. Həqiqi din. Həqiqi tərifdə yoxdur. Yox, elə deyirsən, o tərif hədisdən, ayədən. Ona qalsa, qulaq as. Sənin dediyin tərif. Hədisdə gəlib, ayədə gəlib. Hədisdə gəlib. Konsept yox, ay qardaş, orada usul etdi. İmamət çıxarış edir. Necə batinə tərif edəmirsən? Hər bir şeyin bir şərifi olmalıdır da. Alimlərin çıxarışını sən həqiqi din yəni. Bu usul din tərifi ki getirmirsən ha. Bunu hardan getirmirsən? Nə istərsən çıxarış edir. Batini İslam necə bilir? Qalə la ilahe illallah Muhammed Rasulullah. Zahiri İslam'a bu çıxarış. Sən bir alimsən, batini İslam'a da aid bir dənə çıxarış elə. Sən batini İslam'a da aid bir dənə çıxarış elə. Birinci, qardaş, sən üçün zahiri İslamdan danışanda, təbii ki, onun tərifində batini İslamdan danışırlar. İndi mən sənə gəlib deyirəm ki, orada ixtilafımız yoxdur ki. Orada ixtilafımız yoxdur ki. Onu mən də qəbul edəmişəm. Ay qardaş, sözümüz odur. Sözümüz o ixtilaf onda deyir ki, onu mən də demişəm ki, fikri mənada üsul-i din fikri mənada. Niyə? Fikri zahiri danışır, ona görə. Usul din fikri mənada yox, usul din də fikir nəticəsi var. Usul din əqidədir, qardaş. Ay qardaş, üsul-i dində fikri mənada, zahiri mənada, din orada dinləndə zahiri mənada nəzərdə tutur da iki dənə şərti var. İndi sözüm nədədir? Sözüm keçirəm kəlam. Kəlam çünki həqiqi dindən danışır. Zahiri dindən söhbət eləmir. Kəlami məna keçirəm. Düzdür? Kəlami məna keçəndə. İndi kəlam həqiqi dindən danışır. Həqiqi dinin usulu, şərti nələrdir? Qardaşım, kəlam əqidədən danışır. Kim də həqiqi dindən danışır? Kəlam əqidədən danışır. Nəyə əqidə? Həqiqi din əqidədən də? Qardaşım, kəlam həqiqi din əqidədən danışır da? Olsun həqiqi din. Həm də demək həqiqi dindən danışır da. İndi söhbətimiz burada həqiqi din. Həqiqi dindən danışır. Söhbət ondan getmir axı. Bu qardaş, mən sənə deyirəm ki, indi kəlam necə hansı kəlam? Sən şiə kəlamına baxsan, ya sünni kəlamına. Onun fərqi yoxdur ki, necə şey? Aynen olmadı. Söhbətimiz həqiqi dindən gedir. Həqiqi dindən gəlsə sən də qəbul edirsən. Həqiqi din ancaq şiənindir. Demək mən kəlam deyəndə ancaq hansına baxmalıyam? Şiənin kəlamına baxmalıyam da. Çünki həqiqi budur ya xeyr. Hə, indi mən də onu deyirəm ki, bir də həqiqi dinin şərtləri nələrdir? Axı mən bir dənə fikrimi bir dənə buna cavab verdən niyə şey edirsən başqa bir Baxın, bir danışınada bir dinləyir. İmam deyir ki, kim şiə desə kifayət deyir, şiədə filan əlamətlər olsun. Mən bütün filan əlamətlər deyim ki, həqiqi din budur. Yox, qulaq as. Birinci fərqi var. Bəzi şərtlər
sırf imanının şərti deyil. Kamil. Yox, həqiqiliyin də, söhbətimiz həqiqiliyə girişdən gedir. Söhbətimiz həqiqiliyin giriş şərti. Şərt nədir? Yəni bu olmasa sənin dinin yoxdur. Amma o boşlar var ha, bu şiədə olmasa. Ola bilər biri biraz paxıldır. Düzdür şey deyil. Səxavətli deyil. İmam dedi bizim şiələrimiz səxavətli olur. O demək deyil ki, bu adam heç iman getirməyib, qiyamət günü buna heç nə düşməyəcək. Bu mənada deyil ki, demək orada şərt deyəndə mən şərtdən söhbət edirəm. Şərt nədir? Şərt aradan geçsin, məşrut aradan geçsin. Allah razı olsun, Allah kim ömür olsun. İndi həqiqi dinə girişin şərtini deyirəm. Bax, yaxşı belə. Mən girişin şərtini deyirəm, başqa şərti getirəm. Həqiqi dinə girişin şərti imamətdir. Düzdür. Həqiqi dinə Demək usulludur da. Usul dindənmi? Amma Usul dindən. Amma yox. Necə inkar edir də qardaşlar? Mən sənə deyirəm, deyirdi ki, bilirsən, neçə dən yerdə getirəmişsiniz, usul dindən deyil. İstəyirsən ses hafızanı gətirin. Hətta mən demişəm amma hansına. Qardaş, yox, qardaş idi, fərq yoxdur. Söhbətində deyir ki, ikinci söhbətində deyib ki, fərq yoxdur, nə kəlamda, nə fiqdə. İndi gəldi, görür fərqi var. Yoxdur. Yaxşı, yoxdur, təzədən qaydıram. Yox, baxın. İmamət həqiqətin üsuludur. Dinin həqiqəti ruhudur. Amma usul dinə tərif verəndə istər kəlamda olsun, istər fiqdə olsun, dinin ruhu söhbəti keçmir. Ruhundan demirəm ki, mən sənə sual verdim. Dedim şərtli, dünün şərtli. İndi təzədən sualı qalsan. Ruhdan danışmıram. İslamdan danışsan, həqiqi İslama keçdin. Hədə həqiqi İslama danışmıram. Mən də deyirəm ki, həqiqi din. Həqiqi din deyirəm. Ay qardaş. Usul etdiri tərifində bu həqiqi Ay qardaş, o verdiyi tərif var ha birinci. Birinci dediyim kimi, o verdiyi tərif birinci qəbul olunmur. Niyə? Çünki həqiqi dində, bax, həqiqi dində başqasının, bahatil əhlinin, mənimlə ittifaqının o verdiyi tərifi hansı Cəfər Sübhani verir? Cəfər fikri mənada getirir. Fikri mənada getirir. Amma kəlami kitab, qulaq as, kəlami kitabında Asun əl-İlahiyyatını görün, neçə yerə bölür usul-i 5 yerə bölür. Kəlami kitabında 5 yerə bölür. Necə nə köhnə? Fərq eləməz, istəyirsən. Fərqi var. Alim fikrini dəyişir. Yox, və aleyküm salam və rəhmətullah. Buyur az. Yaxşın ayədə bu Allah firqası. O da qismətə qazanıyor. O da nifon gətirir, heç yaxşın bulur. Qurtuluş, həqiqi İslam, həqiqi din. Allah tərəfindən bir dənə. O qoyun şeyəti sütun iman edir. Mən tərif əsasında danışıram. Hə? Mən də deyirəm ki, Sinayla Gəfəstan'a qədər Bakıranın hükümü. Ya sutra apapesanya qılır. mən də deyirəm ki, imamət qəbul edən, Biraz sundan sərində üzr istəyirəm, biraz sundan sərində. Bir dənə apara kimi qulaq. Azı tez Onlar olmasın, çox var maraqlıdır, ləzzət verir. Elə mən həmişə bunun haqqında çox fikirlərim. Əgər sistana qayıt şey Elə də yox. fikirli olmuşam, məsələn, soran fikrim Başqasına görə şey deyil, aslında öz-özünü yaratmır. onlarla görüşlərim olub, onlar əməli başa dəlillər Hə, var, bax şey. fikrini ispat edirlər. Bizə necə? Bir dəqiqə. Apara kimi qulaq. Biz saatlarla danışdıq, təbii üstü qulaq asdı bizə. İndi sən denər. Yaxşı qulaq asıram da sözünü söyledi sözünü. Peki apara kimi ispat? 2 dəqiqədə mən deyim, mən çünki Yox da indi bir dənə onun da sən 2 sözü dəqiqədə deyir. deyirsən, 2 dəqiqədə sən deyir. Mən şəxsilə deyirəm, qəbul etmirəm, Allah razı olsun, qəbul edən. Mənə görə usul dinin tərifində həqiqi İslam anlayışı yoxdur. Usul din fəqət zahirdir. Amma zahir olmağı o demək deyil ki, bu yalnız fiqdir. Çünki niyə? Çünki əvvəl la ilahe illallah etiqaddır. Muhammed Rasulullah etiqaddır. Əvvəl kəlamdan başlayır, axırda fiqdən qurtarır. Amma indi keçirik həqiqi dinə, həqiqi İslama. Həqiqi İslamı tərifi verdim, qurtardım. Tərif qaldı o yana. İndi gəlir həqiqi, mən başa düşdüyüm. Çünki mən Quran təqdimatından anladım ki, həqiqi din imamətdir. Düzdür? İndi keçir ikinci mərhələ. Bu imamətə inanmadılar ha bunlar. Usul dini qəbul ediblər, amma imamətə inanmadılar. Axirətdə aqibətləri necə olacaq? Mümkündür cəhənnəmə getdilər. Usul dini qəbul edib cəhənnəmə gedəmir, bəli. Usul dini qəbul edib, çünki usul dinin öz kriteriyaları var, riskləri var. Amma usul dindən əlavə ki, mənə sabit olub ki, imamət də usul, yəni dinin həqiqətidir, ruhudur, dinin özəyidir, din onun üzərində qurulub, o imaməti qəbul etmək üçün cəhənnəmə gedəcək. Deməli, mən şəxsi rəy edirəm. Burada iki şeyə aiddir. Tərif, çünki hədislərdə də var,
İnnəlir cənnəti səmaniyyə azvat. Cənnətin 8 qapısı var. Neyse onlara keçməm. O qiyamətdə bizzat tapacaq. Yəni deyir ki, sonuncu qapıdan da 8-ci qapıdan da bizə qəlblərində problemi olmayan şəxslərdə daxil olacaqlar. İndi onlar müstəzəfdir, müstəzəfin tərifi nədir? Məsələn, Seyidxoyda mən o dini tərbiyə etmişəm. Söhbətdən sağlıqlı bir intifam oldu. Yox, hətta qasirə də şamil edir ki, araşdırıb tapa bilməyən. Xülasə. Sonuncu sözümüzdə. Qasır hamılı müstəzəf qasır oldu. Hə. Qasırə də aiddir. Deyirsən qasirə də aiddir. Benim qasirdən başqasına aiddir. Araşdırıb tapdı. Tərifdə deyir ki, əl-qasir kəl-müştehid. Nə? Əl-qasiru kəl-müştehid. Bildim, əl-qasir kəl-müstəhid nədir? Yəni araşdırır. Yox, əl-qasir, əl-müctəhid, əl-müctəhid, amma qasirdir, qasirdir, söhbətimiz qasirdir. Qasirdən başqası müstəzəf ola bilər? Yox. Hadi söhbət deyirsən ki, yox, hətta Seyidxoyu qasirə də aid edir. Qasirə də aid edilməz mi? Yox, müstəzəfin geniş mənası, yaygın mənası ki, əqli gücü zəif olanlar. Yəni iki dənə verdi. Zaman bəlkə müstəzəfləri, bəlkə əqli müstəzəfləri. Əvvəlmə dilimiz anda bölü verir. Qasir yəni dəli. Yox, qasir tezdir, qasirni çox yüksək. Müstəzəfi deyirəm, qasir demirəm. Müstəzəf ancaq qasirdir. Yox, Seyidxoyu ayrı. Müstəzəf kən-nisa vəl-acəzə və ammətul qasirin deyir. Qadınlara ayırdı, qocalara ayırdı, bir də qasirlərin əksəriyyəti. Sonra gəlib qasirə tərif verir. Necə ümumən qadın, onda belə sənin sözünə belə çıxır ki, qadın istər müqəssir olsun, istər qalsın, bu üsul-i qəbul edilməz, bu şeydir, müstəzəf sayılır. O qadını qısıncı tərif verir, yenə əqli gücü zəifdir. Demək qasirdir də. Yox. Qasirə insan iki yerə bölünür. Ya qasirdir, düz yəni qüsurludur. Ya da müqəssirdir. Seyidxoyun da nəzərində ümumən bu iki dənə yerə bölünür. Ya bu, ay qardaş. Ay qardaş, qasir, insan. Hətta orada hamı qasir var ha. Qasir qayıdır ümumən hamısına. Nisa da qasir mənasındadır. Yox. Neysə, bu mən şəxsən var. Necə deyəcək ki, qadın onda belə çıxır ki, qadın hətta müqəssirdə olsa, yəni bilə-bilə də qəbul edilmiş, onun cənnətə gedəcək. Yox, bilə-bilən söhbət getmir. Ağada bəy qasir nə deyirlər? Müqəssir özünə təqsirə salmır. Yəni araşdırma qabiliyyəti var, amma araşdırmır. Amma o qadına bunun müqabilində nədir? Bunun müqabilində nədir? Müqəssirin müqabilində nədir? Demək qadın da qasir oldu da. Bu deyil müqəssir. Üçüncü yol yox. Yaxşı, iki dənə yol. Ya qasir ya müqəssir. Baxın, qasir ilə müqəssir. Müqəssir budur ki, tapa bilər, özünü əziyyətə salmır. Düzdür? Bir də var. Əslən bunun araşdırma qabiliyyəti yoxdur. Bu artıq qasir və müqəssirdən tamam xaric oldu. Çünki bu necə xaric? O qasirdir də elə də. Əslən araşdırma gücü. Qasirdir də, qüsurludur da. Qasir nə demək? Üçüncü yol. Yox. Qulaq as, qasir. Budur ki, bundan aslı olmayan səbəblərdən qüsuru var. Aha, o tərif deyil. Yox, tərifdir. Necə bu qasir? Sadəcə qasirin pillələri var. Biri budur ki, laf dəlidir. Bu laf qasirin şeyidir. %100'üdür. Bir de qasirin daha da geniş mənası var. Bir de hamısı qasir isimdir. Çünki insan iki haldan xaric ola bilməz. Ya qasirdir, ya müqəssirdir. Bildin, cahildən ümumiyyətlə, cahil ya qasir oldu, ya müqəssir. Üçüncü yoxdur ki, sən aid eləyəsən, yox, bu nə qasir, nə müqəssir, nədir onda? Üçüncü sən deyirsən, misal olur. Bu fərqən yoxdur. Qasir müqəssir. Bu kitaba müraciət edir. Üçüncü sən nə deyirsən? Yox. O qasiri bölür. Məna məsələn. Hə, qasiri görə bilər, mən də yenə də qasir olur. Yenə də qasir. Qasir deyir, qasir vermir. Deyir ki, nə qasir, nə müqəssir. Tamamilə başqa bir şey. Başqa bir şey yoxdur. Bölüb qasirdən ayrı söhbət edir. Bölüb qasirdən ayrı. Bilirəm da. Bu məsələn tərif verəndə əsas bu ki, bu nəyə nəzər tutur? Biz ona baxaq. Bu deyir ki, qocalar müstəzət zəif. Zəif, yəni əqli zəif. Yəni qoca 80 yaş dediyində bilsən ki, Burhanı Sıddiqini deyək. Mən nə gitməm. Bu heç. Nisa, qadınlar. Bir də var, qasir. Qasir Sistanın rəsmi səhifəsində görmək. Deyir, mən istəmədə ilə hüccətün şər'iyyə. Bir insan dəlil üzərində hərəkət edir, müəyyən dəlillərə söykənir və ondan sonra buna aydın olur ki, bunun dəlili bunun dəlili yanlışdır. Sonra bir başqa kitabda, Əl-İslahat-ı Fiqhiyyə kitabında deyir, qasir, o şəxs kimi araşdırır. Yəni bunun artıq əqli gücü zəif deyil. Yəni qocadan seçildi, qadından seçildi, dəlidən də seçildi. Sonra deyir ki, kəl müştəhid. Eyni müştəhid ki, bir necə ki, müştəhid araşdırır, yəni əqli gücü zəif deyil. Hizani kimi. Yox, hələ yox.
Müştəhid əqli gücü yerindədir. Bütün qaydalardan araşdırır, amma həqiqətin ziddinə xilaf fətva verir. Bu da bir qasir. Burada ümumi mənada, sən deyirsən qasir, düzdür, ümumi mənada. Amma bu elə bir mənanı biraz darlaşdırır. Nə mənada? Darlaşdırmır, sadəcə başqalarının qasıra aid eləmədiyini bu deyir ki, yox, bu da qasirdəndir. Bunu demək istəyir bu. Elə bil, mən deyirəm dəli, bir var zır dəli, bir də var ki, yox, bunda arada bir də var, ömründə arada bir tuturmunda dəlidir. Hamısı dəlidir. Neticədə araşdıran, araşdırma aparan, həqiqət yerindədir, araşdırma aparan. Amma həqiqəti tapmayana, bu müstəzəf deyir ya yox. Necə tapmayana? Araşdırıb həqiqəti tapmıyor. Əlində imkanları olmayıb. Baxır, hansı araşdırma? Bunu mütləq qoymayacaqsan ki, necə mütləq araşdırıb, bəli, həqiqətən araşdırıbsa, həqiqə araşdırıb və tapmayıbsa, bəli, onu açdır. Amma imamətdə mümkün deyil ki, belə elə araşdırsın, bütün şeydir. Yox, birincisi, açıq-aşkar gün kimi Quranın ayələrini araşdıran, ağlı da yerində olan eyni mənaları ver ona, hədislərdə ver. Mümkündür ki, necə mənə görə Allah gizlədib ondan? Allah həqiqəti gizlətməz. Dinin üsulunu gizlədib ondan. Yox, laf qoyduq. Yox, bildik, laf qoyduq. Benim Asrava, şantaj eləmə cəmaatı oynamayla ki, Asrava əxbarıdır bu. Bu filan şeydir, Asrava, öz Asravada dinlən deyir ki, boşa söyləsin, qorxsunlar bunu. Bildim, yox, deyirsən bu cür təşəddüd əsrabadi yoludur. Bu cür təşəddüd əsrabadi yoludur. Qardaşım, laf müstəzəfdir. Müstəzəfin hökmə aid olur. Qiyamətdə bu bizim mövzuya aid deyir ki, mən əvvəldə müstəzəfi çıxmışam. Nə aidiyyatı var müstəzəfin söhbətə? Laf tutarım, araşdırıb tapmayan. Söhbətimiz budur ki, ümumən amma haqqında hökm vermək istəyirəm. Yox, mən ikinci məsələyə daxil olmuşdum. İkinci, Deyək, mən deyirdim, birinci usulüdür, nə eləyir? Bu cür geri buraya ikinciyə. Və mən də onu deyirəm. Bunlara bir müstəzəfdə işimiz yoxdur. Yox, mənim müstəzəfdə belə işim yoxdur. Mən nə demək? Mən müstəzəfə niyə girmişdim? Müstəzəfə ona görə girmişdim ki, usul dinin tərifi var İslam'a daxil olmaq. Bir də var ikinci mərhələ qurtuluş. Bu artıq müstəzəf. Bu qasir hökmü var da, araşdırıb tapmayıb. Və Allah barəsində də şamildir. Seyyid Xoyi deyir ki, hətta Əllamə Məclisi, onu demişəm. Deyir, əgər bir insan araşdırar, hətta minal kuffar, kafirlərdən də olsa belə, tapmasa o müstəzəfdir. Yəni cənnətə girə bilər də. Şey də deyir ki, Yəni sünni kimi ola bilər. Yox, üzr, sən də sünni kimi olsaydı, eyni fərq eləməyəcək. Şey deyir ki, mühəddis Bəhrami deyir ki, müstəzəfdən hamısı cənnətə girəcək. Bildin. Sən düzdür, videonda 3 dəfə nəzərdə dəyişirsən, birinci videonun əvvəlində Seyyid Xoydan bunu deyirsən, sonra 28-ci dəqiqədə birincidə deyirsən, müstəsəf mümkündür, cənnətə girsin. Allah və Peyğəmbər barəsində olan müstəsəf, usulü cündə olan. Sonra ikinci videoda tam əksini deyirsən. İstəyirsən qoyun bu dəqiqə videonu. Yox. Seyyid Xoyu yox, hamiyə görə Allah barəsində müstəsəf belə, cənnətə girə bilər yoxsa yox. Mühəddis Bəhrami deyir girəcək. Bildim. Amma sən deyirsən ki, usulüddin barəsində olan müstəsəf cənnətə girə bilməz. Birinci videodan da 28-ci dəqiqə. Yəni 28 yanında da indi tapırsan göstərir. Seyyid Xoyunun rəyini demişəm ki, Yox, cəhənnəmə girməyəcək. Üzrsən, Seyyid Xoydan birinci 10 deyirsən, amma sonra deyirsən cəhənnəmə girməyəcək. Seyyid Xoy deyir cəhənnəmə girməyəcək. Əgər imamət, əgər ədalət usulüddindən olsaydı, o zaman bunlar necə cənnətə daxil olurdu? Həm mümkün bir desin, bunlar mümkün müstəzəf olsun. Müstəzəf, yəni onlar ki, haqqı batildən seçə bilmirlər. İlk öncə hədisdə bu qeyd yoxdur. Hardan bilir ki, bunlar müstəzəfdirlər? Bunu ispat etmək üçün dəlillə ehtiyac var. Bu bir. İkincisi, fərz edə ki, müstəzəfdirlər. Axı usulüddində müstəzəf, qeyri-müstəzəf fərqi yoxdur. Müstəzəf də olsa kafirdir. Amma imam nə deyir? Onlar cənnətə girəcəklər. Əlinin imamətindən xəbərləri yoxdur, amma cənnətə girəcəklər. Əgər imamət usulüddindən olsaydı, bunlar necə cənnətə girirlər? İndi sən dedin ki, burada, müstəzəf usulüddində, tohiddə zatda fərqi yoxdur. Halbuki ikincidə deyirsə, getirirsən ki, fərqi var, cənnətə girəcəklər müstəzəf. Amma bu yəni ikinci videoda, indi dedin, 2 rəqəmindən qabaq demədi ki, cənnətə gezir, tohid varsa müstəzəf olan. Dedi demədi. Hə, amma burada nə deyir? Burada deyir ki, müstəzəf, qeyri-müstəzəf fərqi yoxdur tohiddə. Kafir. Yox, qulaq asın, söhbət cənnətə daxil olmaqdan gedir, niyə kafir? Mən də onu demək istəyəm, sən bunu gedirsən. Bax, Orada minal kuffar onu görür. Burada söhbət nədən gedirdi? Cənnətə daxil olmaqdan. Bu da izən deyir ki, bunlar kafirdir. Nəticə nəyə getirmək istəyir? Nəticə buna getirmək istəyir, yəni cənnətə gedib-gedməməkdə müstəzəf, qeyri-müstəzəf fərqi yoxdur ki.
Söz buna getirir də, mənası budur da. Bizim usulündə mən tərifdən orada hərəkət Demək, laf tərifdən hərəkət. Amma sonradan deyirsən ki, özün üsul dindən müstəqil cənnətə gedər. Yox, hə deyirəm də. Amma burada deyirsən ki, fərqi yoxdur bunların. Axı iki məqam var, tərif, qeyri-tərif. Hə, tərif yox, burada deyirsən ki, əgər usulü bax, dəlilə bax da, deyirsən ki, usulüddindəndirsə əgər imamət, görürsən imam burada müstəzəf, qeyri-müstəzəfə ayırdır. Əgər usulüddindən olsaydı, usulüddində müstəzəflə qeyri-müstəzəfin fərqi yoxdur ki. Burada imam deyir ki, cənnətə gedəcəklər. Yəni demək, müstəzəflə qeyri-müstəzəf imamətdə fərqi nədir? Çünki biri cənnətə gedər, müstəzəflə cənnətə gedər, qeyri-müstəzəfin gedər. Amma usulüddində müstəzəflə müstəzəfdə fərqi yoxdur. Heç bir cənnətə gedməyəcək. Getməyəcək, o dedi gedəcək. Hə, onu ikincidə deyir. Bax, burada da onu deyir. Amma buradakı gəldiyi nəticə nədir? Deyir, əgər imamət, qulaq asda, deyir ki, əgər imamət, Başa düşdün mü? əgər imamət usul-i-dindən olsaydı, burada imam fərq qoydu, müstəzəflə qeyri-müstəzəf. Amma usul-i-dində, yəni təvhid və nübüvvətdə müstəzəflə qeyri-müstəzəfin fərqi yoxdur. Düzdür? Amma hindi də deyir və sonraki videoda da deyir. Bu videodan əvvəl 10-cu dəqiqədə də Seyyid Xoydan nəql edəndə deyir ki, yox, fərqi var müstəzəflə qeyri-müstəzəfin. Amma burada bir fərqi yoxdur. Bax, onu deyim daha, Seyyid Xoyunun rəyi ilə Mühəddis Bəhrani rəyi fərq edir. Düzdür? Seyyid Xoy deyir ki, Seyyid Xoy deyir ki, müstəzəf cənnətə getməyəcək. Niyə deyir o? Cəhənnəmə getməyəcək üstə. Cəhənnəmə getməyəcək. Amma Mühəddis Bəhrani deyir ki, müstəzəf cənnətə gedəcək. Fərqi var təvhiddə, yoxdur. Rəylər iki dənə mən Yox, onu demirəm. Müstəzəflə qeyri-müstəzəfin fərqi var, yoxsa yoxdur. Baxırsan hansı alimin rəyinə gətirsən? Mən iki dənə fərqli rəy Hər ikisinin rəyində fərq oldu müstəzəflə qeyri-müstəzəfin, yoxsa yox. Hər ikisində demək fərq var da. İkisinin birinə görə müstəzəf təvhiddə cənnətə getməyəcək. Amma cənnətə getməyəcək, yox, cəhənnəmə getməyəcək. Bildin, demək, müstəzəflə qeyri-müstəzəfin fərqi oldu da. Nə cəhətdən fərq oldu? Axirətdəki uxravi cəhətdən. Hə də. Alimlərə görə fərq oldu. O birisinə görə fərq eləmir. Necə olur? Məsələn, Mühəddis Bəhraniyə görə. Hər ikisinə görə fərq elədi. Yox, Mühəddis Bəhraniyə görə müstəzəf istər usul dinli olsun, istər usul məzhəbdə olsun, hamısı cənnətə gedəcək. Bildim, cənnətə gedəcək də. Demək fərqi var da. Yox, üzr istəyirəm. Demək Mühəddis Bəhraniyə görə müstəzəflə qeyri-müstəzəfin fərqi var yoxsa yoxdur? Yəni müstəzəf cənnətə gedəcək. Bildim də fərq var qeyri-müstəzəflə. İndi Seyyid Xoyun nəzərinə görə müstəzəflə qeyri-müstəzəfin fərqi var. Demirəm hara gedəcək, fərq eləməz mənim üçün. Fərqi var bu müstəzəflə qeyri-müstəzəfin, yoxsa yoxdur? Fərqi var. Amma sən burada gəlsən deyirsən ki, imamət usul-i-dindən olsaydı, usul-i-dində müstəzəflə qeyri-müstəzəfin fərqi yoxdur. İmam fərq qoyubsa, demək İmamət usul-i-dindən deyil. Bu nə Onu bizim elə ifadə eləmək istəmirik, amma elə anlaşılır. Çünki usul-i-din onu elə demək istəyir. usul-i-din şərtini gətirirsən, ondan sonra müstəzəf, qeyri-müstəzəfi gətirirsən deyə, usul-i-din üzərində köklüyürsən deyə belə anlaşılır. Çünki zahirən dinləyici bundan başqa şey fərq etmir. Tərif üzərində deyil. Sən deyirsən ki, ay qardaş, sən dedin ki, müstəzəflə qeyri-müstəzəfin fərqi yoxdur. Dedin bunu demədin. Usul-i-dində. Hansı cəhətdən? Hansı cəhətdən getirsən, getir. Usul-i-dində, müstəzəflə. Burada dediyin cəhət var, cənnətə gedib getməməkdə. Sən deyirsən ki, əgər imamət adı usul-i-dindən olsaydı, imam usul-i-dinə heç vaxt neynəmir? Müstəzəflə qeyri-müstəzəfin fərqi olmur da. Halbuki özün indi də deyirsən, ikinci videoda da deyirsən, bu videonun əvvəlində də deyirsən ki, müstəzəf fərq eləməz. İstər təvhiddə olsun, istər imamətdə. Ay əzizim, iki dənə fərqli rəydir. Birinə görə fərq eləmir. Bildim, yaxşı. İndi İkinciyə görə fərq eləyir. Yox, bildim. Hər ikisinə görə fərq eləyir müstəzəf. Müstəzəflə qeyri-müstəzəf hər ikisinə görə fərq eləyir, eləmi? Nədən fərq eləyir? Biri deyir ki, təvhiddə də bir adam müstəzəf olsa, təvhiddə də cənnətə gedir. Bildim. Qeyri-müstəzəf nə edir? Qeyri-müstəzəf inatkardır o. Bildim, onu başa düşdüm. Söhbətimiz bilsən nədədir? Sən iki alimin fərqindən danışmıram. Söhbətimiz müstəzəflə müstəzəf olmayan şəxsin fərqinin olub-olmamasında təvhiddə. Təvhiddə biri müstəzəfdir, düzdür? Qardaş müstəzəfdir, mən qeyri-müstəzəfəm. Fikir baxımından fərqi yoxdur. Fikir baxımından söhbətimiz olmayacaq ki. Söhbətimiz sən desən imamət əgər usul-i-dindən olsaydı, imam deyir cənnətə girmək. Cənnətə girməyə fikrinə nə getirmirsən ki? Başa düşün. Ay qardaşım, orada. Sən burada ikinci bəhs, 13-cü videodur. Bu birinci videodur. İkinci videoda söhbəti təmiz dəyişirsən. Deyirsən ki, yox, fərqləri var. Adı müstəzəflə qeyri-müstəzəfin. Bu videonun da 10-cu dəqiqəsində onu deyirsən, amma burada bunun üzərində dayanıb görə dəlil deyirsən. İndi sözüm onda bilsən nədədir? Sözüm ondadır ki, təvhiddə müstəzəflə qeyri-müstəzəfin ümumən fərqi var yoxsa yoxdur? Konkret kimin rəyini istiyorsan, onu dinlə. Sənə görə. Təvhiddə
Dünyəvi usul din ikidir. İki baxımdan. Yəni fiki nəticəsi. Fiki demirəm, qardaş. Müstəzəf dünyaya aid olan bir məsələ deyil. Mən də bilirəm. Müstəzəf axirətə aid. Niyə fiki getirsən? Fik bu dünyada ölənə qədər deyir. Müstəzəfin dünyada da hükmü var axı. Nə hökmüdür müstəzəf? Kafirdir, qeyri-kafirdir. Nə deyirlər? Müstəzəf hətta kafirdir. Kafir də demək fərqi olmadı da bu dünyada müstəzəflə qeyri-müstəzəfin. Fikri mənada fərqi olmadı da. Nə fərqi olmadı? Fikri mənada istər bu müstəzəf olsun, istər olmasın, kafirdirsə kafirdir. Fikri mənada fərqi yoxdur. Hə, demək axirətdən danışırıq da. Demək müstəzəf axirətə aid də bu dünyaya aid deyil. Bəli. Amma dünyada təsiri var da. Usulü dini mən ona görə deyirəm. Nəyə təsir oldu? Bir dənə təsirini Təsiri budur ki, bu müstəzəfdir. Və qeyri-müstəzəfdir. Bizim qoyduğumuz çərçivə var ha, tohid və nübüvvət. Ay yox, müstəzəf nə qeyri-müstəzəfdən danışır. Mən də onu deyirəm da. Mən müstəzəf və qeyri-müstəzəfin bir dünyadakı hökmü, bir də axirətdəki dünyadakı fərqini göstər mənə. Axirətdəkinə danış. Dünyadakını deyirəm. Dünyada heç bir fərqi yoxdur. Onu deyirəm, dünyada. Usul din konkret ikidir. Buna kim daxil olmayıbsa, istər müstəzəf olsun, istər qeyri-müstəzəf olsun. Hökmü nədir? Kafirdir. Aydındır? Kafirdir. İndi gəlir ikinci mərhələ. Gedirik ikinci mərhələ qiyamətdəki halları. Qiyamətdəki hallara gələndə artıq müstəzəflə qeyri-müstəzəfin nəyi var? Mən bunu demək istəyirəm. İkinci söhbətdə 40 dəqiqə oturub ondan danışmışsan. Düzdür? Bu cavab verirsən. Burada müstəzəfin söhbətdə nə aidiyyəti var? İmamətdə müstəzəflə, tohiddə müstəzəfin fərqi var. Necə? Axirət üçün axirətdə də müstəzəf dediyi dünyada fərqi yoxdur da. Axirətdə müstəzəf var ha. İstər bu adı nədir? Allah barəsində müstəzəf olsun, istər imamət barəsində fərqi var yoxsa yoxdur? Qiyamətdə? Hə. Fərqi var. Hardan getirdin? Fərqini göstər. Nə fərqi var? Fərqi budur ki, dünyada buna dəlil sabit olub ya sabit olmur. Müstəzəfdən danışılır, müstəzəf burada sabit olmur da. Müstəzəf budur ki, bu adama sabit olmuyor. Başqası müstəzəf, söhbətimiz müstəzəfdəndir. Niyə deyirsən dünyaya? Axirətdə Allah barəsində müstəzəflə, Peyğəmbər barəsində müstəzəflə, Əmir əl-Müminin Əli əleyhissalam barəsindəki müstəzəf var ha. Onların arasında, üçün arasında fərq var yoxsa yoxdur axirətdə? Cəhətdən cənnətə gəlib getmə baxımından. Başqa nə baxımı var ki? Başqa nə baxımı var ki? Baxımlar söhbətimi elə qoyursan ki, bir başqa fərqi də var. İki dənə deyir baxış var da. O deyir ki, bilinmir gedəcək, getməyəcək. Biri var ki, deyir gedəcək. O ümumən müstəzəfə deyib. Ayırmayıb ki, Allah barəsində, Peyğəmbər barəsindədir. Ümumən, mən də onu deyirəm ki, alimlərimiz arasında bax, qulaq as. Hər bir tək alim və sənə görə, indi sənə görə demirəm də alimlərimizi deyirəm. Müstəzəflə qeyri-müstəzəf var. Müstəzəflə qeyri-müstəzəf, müstəzəf. Allah barəsindəki müstəzəflə, iman barəsindəki müstəzəfin fərqi var. Hamısı Bəhraniyə görə cənnətə gedəcək. Yox, bizim fərqi yoxdur ki. Bəhraniyə görə fərqi olmaz. Seyid Xoyuya görə? Seyid Xoyuya görə fərqi var. Nədir fərqi? Fərqi budur ki, əgər bilirsən... Yox, Allah barəsindəki müstəzəflə, iman barəsində müstəzəf var. Seyid Xoyuya görə bunların ikisinin fərqi var. Seyid Xoy, yox, ümumi cəhətdən fərqi yoxdur. Baba, məni bu lazımdır. Mən demirəm ki, Seyid Bəhrani nədir, ona mən də bilirəm ki, müstəzəfin, ümumən müstəzəfin axirətdə ixtilaf var. Bəziləri deyir, imtihan olunub gedəcək, bəziləri deyir, ərafda qalacaq, bəziləri deyir ki, cənnətə promoyuna gedəcək. İndi mən bununla işim yoxdur, söhbətim bundadır. Bax, Allah barəsindəki müstəzəflə, iman barəsindəki müstəzəfin fərqi var yoxsa yoxdur? Sizə görə fərqi yoxdur. Yaxşı, fərqi yoxdursa, imamətin usul dindən olmamasına dəlil getirsən ki, müstəzəf cənnətə gedəcək. Düzdür? Nə fərqi var? Allah da usul dindən olan, %100 usul dindən olan Allah tövhid ki var, tövhid barəsindəki müstəzəf belə cənnətə gedə bilər. Onun mövzuya nə aidiyyəti var? Mövzuya aidiyyəti budur ki, sən demirsən ki, imamət usul dindən olduğu üçün bunlar konkret qiyamətdə cəhənnəmə gedəcəklər. Müstəzəf onsa xaricdir də. Müstəzəf möhbəsə. Müstəzəf onsuz da xaricdir də. Orada müstəzəfə tərif vermişəm ki, müstəzəf, bildinmi? Müstəzəf onsa xaricdir də. Çünki usul din, qulaq as. Allah tövhid usul dindən yoxsa yox. Onu qəbul eləməyən cəhənnəmə gedəcək yoxsa yox. İndi biri müstəzəf olsa, o cənnətə də gedə bilər də. Müstəzəfdə işimiz yoxdur ki bizdən. Biz sən bu müstəzəfi niyə dəlil gətirirsən ki, imamət usul dindən deyil, çünki müstəzəfi cənnətə gedəcək. Tövhid barəsindəki müstəzəf belə cənnətə gedəcək. Nə fərqi var ki, imamətlə tövhidin? Buna görə ki, usul dini mən birinci tərifindən başladım burada. Tərifindən başlayayım. Müstəzəfin bu söhbətdə nə aidiyyəti var? Söhbətin bu müstəzəfdədir. Yox, orada ehtimal olaraq. Nə ehtimal? Ehtimal da getmir ki. Adada tövhidlə imamət barəsində müstəzəfin heç bir fərqi yoxdur. Bir fərqi yoxdur. Sən bunu necə dəlil gətirə bilərsən ki, bu səbəbə görə müstəzəf olduğuna ki, bu səbəbə görə imamət usul dindən deyil. Onda mən də deyirəm tövhid barəsində də müstəzəf var, onda tövhid də usul dindən olmasın. Elə şey olar. Yox.
Necə yox? Olmadı ki. Olmadı ki. Gəl dəlil müqabilində söz Gəl, danışaq. indi sən dedin, axıra kimi sən dedin. Yox, axıra kimi mən konkret, yəni prinsiplərimi dedim. Dedim ki, usul-i-din deyəndə konkret, yəni çox... Yox, Fəqanın sualı odur ki, bu məsələlərdə ki, sən gətirdin, Müstəzəf barəsində niyə danışdın? Sağ ol da. Müstəcəb olsa Yəni dəlil o Yəni dəlil bir dəqiqə, ola bilsin ki, mən fikir fikrim, zahirdə. Ola bilsin ki, Fəqan söz deyəndə cəhənnəmə gedəcək, Təbriz sənin o dəlilini məsələn başqa cürə başa düşüb, yəni o mənada. Nə cür başa düşsə tövhidlə imamətin orada heç bir fərqi olmadı. Yox, axı söhbət tövhidlə imamətin. Tövhidlə imamətin fərqi olmadı. Əgər sən bu səbəbə görə imamətin usul-i-din saymasan, bu səbəbə görə deyirəm. Ha, başqa səbəbi söyləmə. Bu səbəbə görə saymasan, gəl tövhidlə sayma. İndi tutalım, laf fərqi müstəzəf deydi, orada artıqdır, məsələn. Amma nəticədə usul-i-dinin tərifi nədir? Usul-i-dinin tərifi budur ki, iki dənə şərt var. Hə, baba, o barədə bayaqlar danışdınız. Hə, onu deyirəm. Usul-i-dinin şərtidir, iki şərt. Yəni nə usul-i-din? Mən usul-i-din... Zahiri dində, yəni fikri din. Fikri din deyəndə, yəni usul-i-din... Həqiqi dini demirsən də? Yox. Çünki həqiqi din anlayışı... Həqiqi din anlayışı... Usul-i-dinin tərifindən mövcud deyil. Mən usul-i-din deyəndə... Usul-i-din deyəndə, sən din, oradakı din var, usul-i-din. Demək, zahiri din deyirsən də. Düzdür, həqiqi dindən gəldim. Mən indi sənə deyirəm ki, indi həqiqi dinin də usulü, şərtləri barəsində bir dənə tərif qoyacaq. Həqiqi din. Bizim o üzərində ixtilaf elədiyimiz usulü din ki var, yəni kitablarda keçən ki, bu məsələ usulü dindəndir və ya usulü dindən. Yəni mən məsələn, belə deyək də, mən ki o videomda dedim ki, Seyyid Şeyx Cavad Təbrizi deyir ki, bu imamət usulü dindən deyil, məqsədim odur. Yəni, bu insan usul, bu imaməti qəbul etmədən kafir olmur. Yəni, dünyada bu insan müsəlmandır, dünyadakı hökmü paçdır. bu aydındır. Onun aydındır. Mən də onu demişəm. Bən ikincidə deyirsən ki, ikinci dönündə nə deyirsən? Deyirsən, nə kəlam fərqi var, nə fiqh fərqi var. Fərqi yox, yaxşı da, nə fərq deyil, tərifdə özü də Bildin də tərifdə özü də etiraf edir ki, tərifdəki din zahiridir. Zahiridirsə, kəlam elmi zahiri dindən danışmır heç vaxt. Kəlam elmi əqidədən danışır. Əqidə nədir? Batini dindən də, yəni həqiqi dindən də. Bəli, 58-22-də. Ay qardaş, kəlam var, Kəlam nədir? Bir Allahın varlığında. Yox, həqiqi əqidədən danışır, yoxsa zahiri əqidədən? Təbii ki, həqiqi əqidədən. Həqiqi demək, həqiqidən danışan hansı olur? Kəlam oldu da. Hə? Sən də bayaqları deyirsən ki, həqiqi dinə usul-i dini, həqiqi dinin usul-i dini elə bizim dinimiz 5-dən usul-i dinidir. Axırda 20 dəqiqə. Kamil yox, kamil. Həqiqi dinin, Müqəddimə müqəddimə qoyur, bir müqəddimə səhv gedir, ona görə nəticə səhv çıxır. Gələ bir müddəada səhv edirlər, zehni nöqsan gedir, ona görə səhv çıxır. həqiqi din. Bax, həqiqi dinin bir zahiri dindir. Fiqh elmi zahiri dindən danışır. Kəlam elmi həqiqi dindən danışır. Hardan təqdir? Bu hardan? Kəlam elmi mövzusu nədir? Bir dənə. Kəlam elmi əqidə. Nə əqidə, nə əqidədə? Əqidə İslam əqidəsi. Ya həqiqi dinə əqidədə? Qardaşım, din bir dənədir, düzdür. Həqiqi din var, zahiri din var da. Hə, həqiqi din. Zahiri din yoxdur. Necə fiqhdə özür bəyəqlər sərdən düşən Fiqhdə nəticəsi var. Yəni bax, yox, fiqhdəki İslam var, zahiri dindir, yox həqiqi dindir. Nəticədə o fikir hökmdür. Aybəbəs, bax fiqhdə müsəlmandır da. Yəni zahirən İslamı qəbul Yəni edəndə. kəlam elmindəki təvhid bəhsi ilə nübüvvət bəhsini qəbul edən bu dünyada müsəlmandır. Bildin də, yəni üzrəsindən bir dəqiqə xahiş edirəm. Zahiri bildin. Demək zahiri Sən niyə ona dindir. zahiri din deyirsən axı? Zahiri də bu dünyada da, bu dünyada da. Mən bu usul bu dünya aiddə qiyamətə aid deyil şey. Necə qiyamət aid Usul deyil? dinin dünyadakı Ay qardaş, bəlkə qiyamətə Fiqh dünyaya aid qardaş. Usul-i-din gedir axirətə, cənnətə, cəhənnəmə. Ziyam sən. Fiqh ölənə qədər aiddir. Bu usul din
Belə deyil. Belə əqidəni. Bax, kəlam Zahir elmi var. batın Bax, kəlam var. elmi. Kəlam həqiqidən danışır, zahirdən danışır. Kəlam əqidədən danışır. Bildim də nəyə əqidədən? Əqidədən Nəyə danışır. əqidədən? Yox, nəyə əqidədən? Nəyə əqidədən? Niyə əqidədən? Çünki cənnət Üzrsən, nəyə əqidədən danışır? o Həqiqi dinə əqidədən danışır da, düzdür? Demək həqiqi dinin şərtləməyə lazımdır da. Niyə bura mısınıza gələcəm Mustafanı demirsən? Bir dənə sözdür də, bu zahirdir burada. Burada boy qulaq asana bu məsələ zahir olur ki, qardaş. Fiqh sırf zahiri dindən danışdı. Amma kəlam elmi mənim həqiqi dinə olan əqidəmdən danışır. Yaxşı, həqiqi dini qəbul etmək üçün şərtlərim nədir? Yaxşı şərtləri nədir? Əsas şərtləri, ha, usul şərtləri. Bax, təvhid, ədl, nübüvvət, imamət nədir? Ədildə, Bəli, ədl də oradandır. ədil, tohiddə getmir. Təvhiddə getsə belə, indi mən buna ayrı dedim ya belə dedim. Nə fərqi var ki? Ha, Sən təvhid, deyirsən, yox, qulaq as. təvhid Təvhiddə o ədli baxır, kimi, bax, yəni. yox, özün də bilirsən. Təvhid, bax, təvhidlə niyə ayrı ediblər ədl? Çünki ədl sırf Allahın feillərinə aid ediblər. Bildin, feillərinə aid ediblər deyə, bəndə ilə olan rabitəsinə aid ediblər deyə, düzü sırf ona götür, ədli ayrıdırlar təvhiddən, ayrıca ki, bu qürsuz təvhiddə sən nədən danışacaqsan? Allahdan, Allahın sifətlərindən, yəni zatına olan etiqadından. Amma ədil, Allahın bəndələrlə olan işlərindən danışırlar deyə, buna ayrıca qeyd ediblər. Amma imamət şərtdən oldu, şərtdən olmadı, usul oldu. Yox, mən yəni konkret fikrimi deyirəm, qəbul eləmirəm, şəxsi rəydir. Ha, qəbul eləmi yox, gəlmiş özün də qəbul edirsən, prosta mənim dediyim sözlə demirsən, o elə söz olmur. Mən sadəcə demək istəyirəm ki, bu kəlam ilmə əqidədir. Məsələn, kəlam ilmində 50 dənə əqidə vardır, məsələn, bəhsi var. 2 dənə əqidəni qəbul edən Əsaslı bəhs. kəlamın sən bir tərifini o qəbul edəmir. Əsli bəhs. Sən kəlamı bir tərəf verdin, başqa tərəf verdin. Yox, yox, eyni Problem tərif oradadır. etmişik. Yox, qulaq as. Əqidə deyil də qardaş, əqidə. Eyni söz deyirəm, onunla eyni söz Çünki deyirəm. zahir batil bölmür. O da Həqiqi din. Yox, qulaq as. Sən O da kəlama deyir ki- həqiqi din demirsən, ha? Deyirəm, kəlam. Əqidə bağlamaq, nəyə əqidə bağlamaq? Həqiqi dinə əqidə bağlamaq. Kəlamda əcəl də bəhs olunur. Olsun da, qardaş, əcəl adın içində bəhs olunur. Cəmaata gedib, oxumayıb deyəcək, oturub deyələmə, ələ salmaq. Ruzi də bəhs Ay olunur. qardaş, ruzi Allahın feillərinə aiddir, yoxsa yox. Biz demirik ki, kəlamda hər nə bəhs olunur. Biz deyirik üsul. Üsul nə deməkdir? Yəni kök. Məsələn, imamətin elmi də bəhs olunur. Amma o imamətə aiddir da, imamın elmi imamətə aiddir, yox, imamətə aiddir, yoxsa Həzrət Əlinin xilafəti də bəhs olunur. Düz deyil. O nəyə aiddir? İmamətə aiddir də. İmam zamanı da imamətə bəhs olunur. Nəyə imamətə aiddir? Peyğəmbərdən, Qurandan bəhs olunur. Quran nədir? Peyğəmbər möcüzəsi, nübüvvətə aid oldu. Nübüvvətin içində bəhs edirəm. Sözümüz bu əslilərdəndir. Niyə sən gəlsən cüz'lərə girsən? Əlcəl məadın içində bəhs edirəm. Bəli. Ruzunu gəlib ya təvhiddə bəhs edəcəm, ya da ədalətdə bəhs edəcəm. Yenə də bu əsillər var, əsli bölgü, imamət, şərt və usul dindir yoxsa yox? Həqiqi dindən söhbət gedir. Bax, həqiqi din ki, o etiqad bəsləməliyə, kəlam elmində. Onun üsulu şərtidir yoxsa yox? Yenə deyirəm, sonuncu dəfə deyim, mən gedirəm artıq. Yenə deyirəm, usul din tərifə verəndə mən qəbul etdim. O zahiri din dedin də, onu özün də dedin ki, zahiri dindir. Söhbətimiz zahiri, onu həll elədik. Bakıda rutinazı görüşəndə yox, professor istəyir. Yoxsa mən mövzunu yekun buraxda başa düşməyənlərdir. Yox, qardaş deyir ki, həqiqi din var, zahiri din var, düzdür. Bir dənə din var da Allah bizə göndərdi. Fikirlə tamamlansın. Allah söyləsin. Adı elmi. Bu dünyada da qardaş düz deyil. Nəticə baxımızdan biz məşələ gələndə, Allahın huzurunda duranda, Məlik-i Yevmiddin, bax gəldik. Dəstə duyulacaq. Hələ öz imamının arxasında. Mən gəldim, durdum imamının arxasında, kitabımı aldım sağ əldə. Keçdim cənnətə. Nəticə budur da. İkisi tərəfdən də gəldi, aldı sol əlindən, çünki imamın dalında durmur da, bu gedib dururdu Əbrənasoğlunun dalında. Əbrənasoğlu ilə barabar bunu atdılar zibil kutusuna, orada bilmirəm hara-bura. Biz deyik, bizim üçün cənnətdir. Onun mərtəbələri var. Bu nəticədə sünnitin, bu dünyada biz imtihanları verib nəticə əldə eləmək istəyirik. Bu nəticəni əldə edəndə bizim bu əqidəmiz gətirib bizi cənnətə çıxardacaq, yoxsa burada verdiyimiz şəhadət. Şəhadəti burada verə bilərik. Amma gəlib Əbrənasoğlunun yox. Əbrənasoğlunun dalında durub cəhənnəmə gedər. Bax, əziz qardaşım. Doğru dildə də, yəni bunları heç oxumayın. Doğru dildə. Mənim əqidəm məni cənnətə gətirib çıxardacaq, yoxsa verdiyim şəhadət.
Aha, onu deyirəm. Bir dənə xahiş edirəm, bana cavab ver, hər şey aydındır burada. Aha, mən o videoda bunu iki mövzuya ayırmışam. Bəli. İki mövzuya. Şəhadətin öz mövzusu var. Bəli. Qiyamətdəki halın da öz mövzusu var. Çox gözəl. Dedim, Şəhadətin mövzusu bu dünyaya aid. Şəhadətin mövzusu budur ki, bu iki əqidəni qəbul edən, ona iqrar verən dünyada müsəlmandır. Başa düşdük. Dünyadan tutanmışıq, məşəldəyik. Yox, indi ona gələcəm. Və mənə görə də usulün tərifi budur. Yəni bu dünyada İslam'a daxil olub çıxmaq. Usul dünyada. Dünyada. İndi gəlir qiyamətə. Gəldik baba, məşəldə durmuşuq. Məşərə gəldi. Məşərə gələndə, çünki mənə görə imamət sabit olubdur. Olur. Bu bizə olmuyor. Aha, bu birisini olmuyor. Onunla işim yoxdur. Amma hamımız oradayıq. Aha, mənə görə ki, bu imaməti qəbul etməyib, Bu daha rəqət. demək bunun aqibəti necədir? Burada mən bir neçə yer almışam. Bir inatkar. Yəni həqiqət ona Müstəzəf tövhiddə də var. Niyə onu imamət üçün paylaşırsan? Bir də bu desinlər. Olmadı tövhidlə eyni Yox, ayırsın da ayırsın. Nəticədə hara gedəcək? Bu işin üçüncü yeri yoxdur. Əgər inatkardırsa, cəhənnəmə getsin. Getdi. Cəhənnəmə. Gəldi ortaya. Müstəzəfin Gəldi müqabilində. ortaya. Bir dəqiqə xahiş edirəm. Bax, gəldi ortaya. Muhammed Rasulullah deyir. Aha. Allah'a da təsdiq eləyir. Öz tutumuna görə belə başa düşür. Namazını da qılıb, orucunu da tutur. Gəlib çatıb məşələ. Deyirlər imamın dalında dur, təqdimata başlayır. Aha. Şeyx Sədukun Əmali kitabında var ki, əgər bir cənnət 8 qapıdır, 8-ci qapıdan Fayetdir, nə aydın? hə də indi sizə fayda olsun. Dedi inatkara ki, 8-ci qapıdan deyir ki, şəhadətini deyən və qəlbində bizə qarşı düşmənçiliyi olmayan Şansı var. Onlar da cənnətə gedəcəklər. Şansı var. Və bəbun yədxulu səiril muslimin. Axırıncı qapıdan digər müsəlmanlar ki, şərti var ha onda. Şərti var. Şərti bu ki, Əhl-i-Beytə buğz olmasın. Əhl-i-Beytə qəzəbi olsa, Əhl-i-Beytə qarşı düşmənçi olsa, Oğlum, o da nəzəri bir cəhənnəmə şey gedəcək. Ola bir dəfə suallarını bununla deyək, şunlaşdıraq. Demək, Əhl-i-Beyti sevib. Aha. Düz deyil. Aha. Lüboy sünnünü bir dəfə zəh vuraq, 5000 dənəsini tanıyıram. Hamısı deyəcək, Əhl-i-Beyti sevirəm. Aha. Düz deyil. Quran-ı Kərimdə amma məhəbbət keçmirdən müvəddə keçir. Məvəddə keçir. Tanı və sev. Aha. Düz deyil. Tanı və sev. Biz nasıl bu elə-belə yalandan desə ki, mən Yalandan desə cəhənnəmə gedəcək. Yox, bax desə sevirəm. Tutaq bax bir götürək türk sünnülərini. Türk sünnüləri hamısı Həsən Hüseyni sevirlər, İmam Əlini sevirlər. Nihat Xatipoğlu 1 saat 45 dəqiqə İmam Əlinin fəzilətlərindən danışır. Axırda bir dənə hədis gətirir. Deyir ki, Həsən əleyhissalam yaxınlaşdı İmam Əliyə və buyurdu: "Ata, sən bu boyda şeylərdən sonra müsəlmanların ən üstünüsənmi?" Dedi, "Yox, mən müsəlmanların biriyəm. İki böyük şəxs Əbu Bəkir və Ömər." Bəli. Sizdən üstün. Yox, bir dəqiqə. Yox, nəticə. Bu etiqatı əlini sevir, Həsəni sevir, Hüseyni sevir, Muaviyə ilə Yezdən lənət oxuyub. Amma bu iki nəfəri əldən qabağa qoyub və onların haqq rəqibi xəlifə bilibsə, yeri aradır. İmam deyir ki, İmam Xatib bir dənə şərt İmam qoşur nə ki, deyir? bizə düşmənçilik olmasın. Amma başqa heç bir şərt Axı bu istər-istəməz düşmənçilik edir. Это ты так думаешь, брат. Ты так думаешь. Вот проблема. Bağladı söhbət. Müstəzəf özü də deyir ki, Sən belə fikirləşirsən. sən belə yox, özü də deyir ki, müstəzəf olmayan cənnətə gedir. Fikirlər fərqlidir. Ha, sən fikirlər Yani problem ondadır ki, Özü də senin deyir kelam ki- dediğin Özü bir də anda deyir ki, yox, eyni mənada deyir. Özü də deyir ki, qeyri-müstəzəf hara gedir? Yox, qeyri-müstəzəf hara gedir? Apartmanda kelam sen var. bu kelamı baştan Yox, qeyri-müstəzəf hara gedir? Düz deyil. Düz deyil. Bu Düz deyir, problem əqlin kafir, Allah'ı qəbul edəməyənlər, özünü qəbul edənlər var. bir sene canlı, bir tane saat gerektirir. Orada sen getirirsen, eşit canım. Orada ola bilsin ki, sizin aranızda bir məsələdir, mən belə anladım. O müstəzəf məsələsinin olub olmasında anlaşılmazlıq var. Yox, yox. Mənə belə ona görə, bax qardaş, söhbətimiz bir sənədə. Yox, qulaq al. Qulaq al. Özü də deyəqlar dedi ki, tövhidlə imamətdən müstəzəf qiyamətə fərq eləmir. Yox, niyə başqa yerə gəlir? Bir dənə Tövhidlə, qulaq al. Qiyamətdə tövhidlə imamətin müstəzəfi fərq eləyir, eləmirdi. Eləmirdisə. İndi bu dəlillə nə cür getirib imaməti üsul izindən çıxarkən, onda gəlir tövhid deyil. qayda almayan. söhbət İslam çərçivəsindən Yox, qiyamətdə fərq yoxdur. Özü deyir. Sizin bəhsinizdə İslam çərçivəsi var ha. İslam çərçivəsində söhbət edir. Lənəllahu Ömər.